Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Hacı Allahşükür Paşazadənin Çexiyada mülkləri və şirkəti üzə çıxıb. Paşazadənin biznesini Marketa Şpişkova adlı çex qadın idarə edir. Bu qadın Şeyxülislamın şərikidir. 36 yaşı var. İxtisasca həkimdir. Heç bir sərmayə qoymadan Allahşükür Paşazadənin və Milli Məclisin deputatı Cavanşir Paşazadənin Çexiyada Karlov Varda açdığı Aynur Kahve şirkətinin ortağı olub. Qadının valideynləri də 3 şirkətə sahibdirlər. Aynur Kahve qrupu avtomobillərin lizingi və kirayəsi, daşınmaz əmlakın alqı-satqısı ilə məşğul olur. MMC Kimis Qrupova 360.01 Karlov Varı ünvanda qeydiyyatdan keçib. Aylık gəliri 1 milyon kron, təxminən 100 min manat göstərilib.